Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən cari ilin iyulun 1-dən müəyyənləşdirilən şərtlər nəzərə alınmaqla şənlik mərasimlərinin keçirilməsinə icazə verilib. Sözü gedən tədbirdə koronavirus infeksiyasına qarşı tələblərə nəzarəti təmin etmək məqsədi ilə müvafiq dövlət qurumları tərəfindən müntəzəm monitorinqlər keçirilir. Bunun üçün Daxili İşlər Nazirliyinin, İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin və Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi nümayəndələrindən ibarət monitorinq qrupları təşkil olunub. Qeyd etmək istəyirəm ki, 50 nəfərdən 150 nəfərə qədər şəxslərin iştirakı ilə keçirilən şənlik mərasimlərinə münasibətdə yaşı 18-dən yuxarı olan şəxslərin COVID-19-a qarşı tam peyvənd olunma və yaxud da COVID-19-a qarşı sağalaraq immunitet yaranma barədə təsdiq edici sənədləri olduğu halda icazə verilir. Belə ki, həmin qonaqlar tənəffüs yollarını qoruyan fərdi qoruyucu vasitələrdən istifadə etməyə bilərlər. 2021-ci ilin iyul ayının 1-dən etibarən işçi heyətinin azı 80%-i COVID-19-a qarşı birinci doza peyvənd olunmalı və yaxud da COVID-19-a qarşı immunitet barədə sertifikat əldə etməli. Avqustun 1-dən etibarən isə işçi heyəti COVID-19-a qarşı tam peyvənd olunmalı və yaxud da COVID-19-a qarşı immunitet barədə sertifikat əldə etməlidir. Monitoring qrupları şənlik mərasimlərinin keçirildiyi obyektlərdə Nazirlər Kabineti müəyyənləşdirdiyi şərtlərə əməl olunması vəziyyətini araşdırır və zəruri qaydalara əməl olunmasına xidmət edir. Qeyd etmək istəyirəm ki, COVID-19 profilaktikası məqsədi ilə şənlik mərasimlərinin keçirilməsinə dair tələblərdə 50 nəfərə qədər şəxslərin iştirakı ilə bağlı şənlik mərasimlərinin keçirilməsi metodiki göstərişlərdə tələb olunan meyarlara uyğun olaraq icazə verilir. Belə ki, qonaqlar tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə etməlidirlər. Lakin bu halda onların COVID-19-a qarşı peyvənd olunma və yaxud da COVID-19-a qarşı sağalaraq immunitet yaranma barədə təsdiq edici sənədlərinə ehtiyac duyulmur. İnzibati Xətalar Məcəlləsinə əsasən epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər 200 manatdan 400 manata dək məbləğdə, vəzifəli şəxslər 4000 manatdan 5000 manata dək, hüquqi şəxslər isə 5000 manatdan 10000 manata dək məbləğdə cərimə edilir.